Salam, mən Gülyəm Əxrə, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün çox gözəl video ilə qarşınızdayam. Mən bugün bu gördüyünüz 2 ədəd çorabdan bir gözəl kukla hazırlayacağam. Əgər maraqlıdırsa, axıra kimi baxın. Bunun üçün bizə lazım olacaq, bu görürsünüzsə, mütləq və mütləq bir dənə ağ çorab lazımdır. Bir də ki, ürəyiniz istəyən, yəni zövqünüzə görə çorab, əlbəttə ki, iynə sap, qayçı, yaxşı kəsən və gözlər üçün muncuq, qara rəngdə. Və kuklanın içini doldurmaq üçün belə bir pux bizə lazım olacaq, yəni pambıq. İndi isə keçək kuklamızın hazırlanma qaydasına.
bizim corabdan hazırlanan kuklalarımız da, şirin şəkər mişkalarımız da hazırdır. Baxın, uşaqlarınız üçün hazırlaya bilərsiniz. Əmin edirəm ki, çox sevinəcəklər. Mənim qızım bayaqdan özünü öldürür ki, ver, oynadım. Bugünlük bu qədər mənim əzizlərim. Əgər bəyəndinizsə, aşağıda fikirlərinizi yazarsınız. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək.